Selam izleyicileri. Bugün size göğerçinlere güzel tabi yolla ünitet artırıcı bir şey paylaşacağım. İnşallah YouTube kanalıma bakacağım. Sizden karşı var ki YouTube kanalımı beğenin ve kanala abone olup bana destek olun. Yani eziyetimin karşılığında çok şey istemem. Gördüğünüz gibi bu dalayan biz cincer deyirik. Yəqin ki başka rayonlarda başka şeyler diye böyle. Deməli bunu kökündən çıxaracağım inşallah. Qaynadacağım. Necə eləyəcəm onu da sizə izah eləyəcəm. Kökündən çıxarıb qaynadıb. Deməli bu nə edir? Quşların büzüşməsi, qarnı su kimi getməyinin qarşısını alır, yığır, yığmağın. Amma verilmə qaydasında deyəcəm inşallah videoda. İndi bunu çıxarım. Bir videonun axıra kimi baxın ki, sonra çox sual verməyim. Deyəcəm sizə nə almaq lazımdır. Yəni quşun qarnı ağrısını, qarnısını yığmağı, büzüşməyini qarşısını, nə bilim, ümit artırır. Yəni mən yoxlamışam, abi deyim, mənim quşlarım gəlin görün, yaxın olsa gəlin deyərdim, baxarız quşlar əjdaha. Xəstəlik dəyməyə qoymur. Yəni qoruyur quşları. Dostlar belə. Gözəl insanlar, belə yuyulmalıdır bu. Gördünüz kökündən çıxartdım, kökü də səs bunun. Vitamin yeri. Yuyulmalıdır. Sonra bu qabın içində qəşək qaynadacağım onu. Deməli dostlar, gördüyünüz kimi qaynayır ucu. Baxın. Əslində üstünə qapaq örtməli idim. Qapaq örtsəm yaxşı idi. Qapağım olmadığı üçün məcbur belə basıram ki qaynasın. Amma dağılır da. Nədə olsa. Qapaq olsa dağılmaz. Bax, rəngi çıxır suyun sarıltılı rəngi olar. Haradasa bir qaynayandan sonra su bir yarım saat qoyursunuz qaynasın. Gözəl. Baxın. Bura bax, dağlar ey. Qazı biraz azaldıcam. Yarım saat qoyursunuz qaynasın. Qaynayandan sonra soyub ilıqlanır. İlıqlananda götürüb quşlara şey edirsiniz. Yani içirirsiniz. Başka su içirtmişsiniz. Başlı 2 gün. 2 gün bu cincerli su içirin. Kuşlarınız görün, bakın fərqi görürsünüz. Necə özlerini yumra hiss edirlər, yığma yastırlar, qarnı ağrısı olmayastı. Ballara da yaxşı xeyri var yani. Mən özüm 2-3 aydan beri bir dəfə eləyirəm belə bir şey. İndi bir gün çəkib paylaşmaq istədim. Görün. Sizdən xahişim oldu YouTube kanalımı bəyənib mənə dəstək olun. Görürsünüz suyun rəngi necə çıxdı. Çox yox, yarım saat qoyursunuz qaynasın. Ondan sonra maltını söndürürsünüz, qoyun soğusun. Soğuyanda suyunu süzürsünüz. Sizdə nə qədər su içir? Məndə 1 litrlik bankadır. 1 litrlik banka bir gün bəs edir quşlara. Mən 1 litrlik bankanı dolduram. Verən quşlara, quşlar özləri içir. Yəni ziyanı yox, bir şey yox. Xeyri var yəni, ziyanı yoxdur. İnşallah siz de belə eləyin. Verin quşlara, özünüz effektini görərsiniz. Video buraya qədər, təşəkkür edirəm. Başqa sual olan yazar altında şərt bölməsində mən cavablandırıram. Dəstək olan hər kəsə Allah canını sağ eləsin. Bayramınız da düşərli olsun inşallah. Belə gözəl bayramlar keçirəsiniz. Hər kəsi dinə imana gətir. Gəlsin təki. Allah razı olsun.